bütün xalqımızı səfərbər etmək üçün və gəncləri vətənpərvərlik ruhunda tərbiyə etmək üçün səylər göstərdik. Əlbəttə ki, ordumuzu gücləndirdik, iqtisadiyyatı gücləndirdik, beynəlxalq mövqelərimizi genişləndirdik və istədiyimizə nail olduq, tarixi ədalətə nail olduq və bugün sizinlə bərabər, mən 4-cü dəfədir ki, Zəngilana gəlirəm, dekabr ayında gəlmişdim, o vaxt tanış olduq vəziyyətlə, ondan sonra fevral ayında gəlmişdim, o vaxt ermənilər tərəfindən bir çox hissəsi dağıdılmış Bəsit çayda, o boruqda çınar ağacları əkdik və aprel ayında gəlmişdim, o vaxt hava limanının təməli qoyuldu, indi orada baş çəkdim, artıq zolağın torpaq işləri hazırlanır.